Ötən gün Ermənistan silahlı qüvvələrinin təxribatı nəticəsində şəhid olan əsgərimiz Fərzəli Əli Mürsəloğlu Fərzəliyev doğulduğu Ucar rayonunun Alpı kəndində torpağa tapşırılıb. Hər şey vətən üçün! Allah! Yüzlərlə rayon sakini, o cümlədən Dövlət Sərhəd Xidmətinin zabitləri və ictimaiyyət nümayəndələri hərbçimizlə vidalaşmaq üçün Alpı kənd qəbristanlığına toplaşmışdı. Mərasimdə Fərzəli Fərzəliyevin hər zaman vətənpərvər, mərd bir oğul olmasından söz açıldı. Sonra şəhidin cənazəsi yaylım atəşi altında torpağa tapşırıldı. Doldur! Vətən! Doldur! Vətən! Doldur! Vətən! Şəhidin təltif edildiyi medal da elə onun məzarı üstündə atasına təqdim edildi. Vətən sağ olsun! Vətən sağ olsun! Dövlət Sərhəd Xidmətinin rəisi Cənab General Polkovnik Elçin Quliyev tərəfindən mərd əsgərimiz ölümündən sonra sərhəddə fərqlənmə medalı ilə təltif olunmuşdur. Buyurun, qəbul edin. Kədərlənsək də fəxrlə yanaşırıq ki, ölkəmizdə, rayonumuzda Fərzəli kimi gənclərimiz var, Fərzəli kimi əsgərlərimiz var. Əminik ki, milli ordumuzun əsgərləri, Fərzəlinin və digər Azərbaycan şəhidlərinin qanını yerdə qoymayacaqlar. Şəhidin dayısı Bəşir Cəlilov deyir ki, Fərzəli hərbi xidmətini başa vurandan sonra ailəsi ona toy etməyə hazırlaşırmış. Getməmişdən öncə də nişanlamışdık, inşallah gələndən sonra toyunu edəcəyik. Allahın qismətidir. Çox mərd oğlan idi, aktiv uşaq idi, mərifətli, vətən sağ olsun. Allah rəhmət etsin bütün şəhidlərimizə. Şəhidliyi məkanı ucadır. İnşallah Allah məkanını cənnət eləsin. Ailəsinə, bibimə, yaxınlarına Allah səbir versin inşallah. Xatırladıq ki, Fərzəli Əli Mürsəloğlu Fərzəliyev ötən gün Qazax rayonunun Quşçu Ayrım kəndi istiqamətində Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən açılan snayper atəşi nəticəsində şəhid olub. Samir Cəbiyev, Mirislam Əhmədoğlu, ATV Xəbər.